Allah inansan, bir ağa gördüm de geldim ora toya. Sonra sen geldin ora canlıya. Oradan çıxdıq bura geldik. Mənim bütün günüm belədir. Ona göre vaxt eləyim. Mənim indi o bir müalicə var, o müalicəni alıram. Bilirlər ki, zob xəstəsiyəm. O müalicə alıram. Ona göre biraz zob xəstəsən? Hə. Allah şəfa versin. Ona göre de inşallah bir iki dənə iğnələr vurulmalıdır. O aldığım müalicənin o iğnələr düz gəlmədiyinə görə biraz dişimin əməliyyatını saxlamışam. İnşallah üzümüzə gələn an əvvəllərində düzələcək Allahın köməkliyi ilə. O boyda qəza keçirmişdim də. Hə, bu qəzadan sonra olmuşdur. Hə, qəzadan sonra damağım sınmışdı daha siz. Bütün dişlərim dağılmışdı, damağım dağılmışdı. Hə, Allah şəfa versin. Heç o zob məsələsini bilmirdim mən. Hə. Yox, mən daha soruşmaram səndən. Çünki hər dəfə görəndə soruşuram, hər dəfə də Balali mənə deyir ki, elə ayın axırına deyiblər. Amma 2021-ci ildən soruşuram da, bilirsiniz. 2021-ci ildən soruşam, deyir ki, nə bilim, bu ayın axırı gedməliyəm, görək nə olur. Bu nə dişisə bahalı dişdir, fil dişidir, nə dişsə. Fil dişindən gedir. Fil dişi sahilindən gəlir, hə? Ya da canavar dişi. Biraz başqa cür elə, iki dənəsini buradan böyük elə. Canavar kimi də, hə? Canavar kimi. Sən, maşallah, özün elə canavar kimi deməyək, ona deyərsən də, hə?